Bu ilin ilk ayında qeyri-neft sektoru üzrə 141 milyon ABŞ dolları dəyərində mal ixracı olunub. Azexport AS portalına yanvar ayında daxil olan ixrac sifarişlərinin dəyəri isə 42,1 milyon ABŞ dolları olub. İqtisadi İslahatların Təhlil və Kommunikasiya Mərkəzinin ixrac icmalının 2020-ci il fevral sayı təqdim olunub. Daha ətraflı Səbuhi Vaqifoğlu danışacaq. 2020-ci ilin yanvar ayı ərzində ölkəmizin ixracı 2,1 milyard ABŞ dolları təşkil edib. Bu göstərici 2019-cu ilin müvafiq dövrünə nisbətən 851 milyon ABŞ dolları və ya 66,5% çoxdur. Qeyd olunan dövr ərzində qeyri-neft sektoru üzrə 141 milyon ABŞ dolları dəyərində ixrac reallaşdırılıb. Qeyri-neft sektoru üzrə ixracın dəyəri də ötən ilin müvafiq dövrü ilə müqayisədə 3,4 milyon ABŞ dolları çoxdur ki, bu da 2,5% artım deməkdir. 2020-ci ilin yanvar ayı ərzində qeyri-neft sektoru üzrə ixrac məhsullarının sırasında qızıl ön sıralarda yer alır. Belə ki, bu məhsul üzrə ixracdan 16,3 milyon ABŞ dolları vəsait əldə edilib. Sonrakı yerləri 13,2 milyon ABŞ dollar dəyərində pomidor, 11,2 milyon ABŞ dollar dəyərində isə qabığı təmizlənmiş meşə fındığı bölüşüb. İlin əvvəlindən Rusiyaya 48,2 milyon, Türkiyəyə 33,1 milyon, İsveçrəyə 17 milyon, Gürcüstana 8,5 milyon və Çinə 5,9 milyon ABŞ dollar dəyərində qeyri-neft sektoruna aid mal ixrac olunub. 2019-cu ilin müvafiq dövrü ilə müqayisədə 2020-ci ildə Rusiyaya qeyri-neft ixracı 4%, Türkiyəyə 31%, İsveçrəyə 73% və Çinə 2,1% artıb. Eyni zamanda qeyri-neft sektoru üzrə ixracın dəyərində Rusiyaya, Türkiyəyə, İsveçrəyə, Gürcüstana və Çinə göndərilmiş malların payında da artım qeydə alınıb. 2020-ci ildə deməli yanvar ayında meyvə tərəvəz ixracı 42 milyon, plastmassa və onlardan hazırlanan məmulatların ixracı 15,6 milyon, alüminium və ondan hazırlanan məmulatların ixracı 9 milyon, pambıq lifi ixracı 10,7 milyon, kimya sənayesi məhsullarının ixracı 9 milyon, elektrik enerjisinin ixracı 7,7 milyon, qara metallar və onlardan hazırlanan məmulatların ixracı 3,7 milyon, pambıq ipliyi isə 2,9 milyon ABŞ dolları dəyərində ixrac həyata keçirilmişdir. 2019-cu ildə müqayisədə 2020-ci ilin yanvar ayında pambıq ipliyinin ixracı 3,4 dəfə, kimya sənayesi məhsullarının ixracı 34%, plastmassa və onlardan hazırlanan məmulatların ixracı 33%, alüminium və ondan hazırlanan məmulatların ixracı 30%, qara metallar və onlardan hazırlanan məmulatların ixracı isə 16% artıb. Bura daxildir pambıq, pomidor, yerkökü, kartof, tütün, şərab, çay, kosmetik vasitə və digər məhsullar. Bildiyiniz kimi Azexport portalının xüsusi Azərbaycan ixracındakı üstünlüyü ondan ibarət ki, Azexport portalı bizim yerli milli sahibkarlıq fəaliyyətinə məşğul olan şəxslər üçün həm ixrac fəaliyyətinə məşğul olan, həm ixrac fəaliyyətinə məşğul olmayıb bu niyyətdə olan sahibkarlıq subyektləri üçün deməli mütərəqqi bir nümunə vasitəsidir ki, onlar Azexport portalı ilə öz ixraclarını genişləndirə bilərlər. Xidmət ixracında da artım müşahidə edilib. Belə ki, yanvar ayında Azərkosmos Açıq Səhmdar Cəmiyyət tərəfindən dünyanın 20 ölkəsində 1,8 milyon ABŞ dollar dəyərində xidmət ixrac edilib. Qeyd olunan dövr ərzində dünyanın 136 ölkəsindən 226,2 min əcnəbi, həmçinin vətəndaşlığı olmayan şəxs gəlib ki, bu da 2019-cu ilin yanvar ayı ilə müqayisədə 18,1% çoxdur. İlin ilk ayında ölkəmizə gələn xarici vətəndaşların bank kartları vasitəsilə apardıqları əməliyyatların həcmi isə 85,2 milyon manat təşkil edib. Bu ilin yanvar ayında Azexport AS portalına 42,1 milyon ABŞ dolları məbləğində ixrac sifarişi daxil olub. Portala daxil olan ixrac sifarişlərinin ilk beşliyində 15,3% də Rusiya, 9% də Səudi Ərəbistanı, 8,1% də Türkiyə, hərəsi 7,2% olmaqla Hindistan və Fransa qərarlaşıb. Səbuhi Vaqifoğlu, Fərəc Babayi, İqtisadiyyat xəbərləri.